Salam değerli izleyiciler. Yenisə sizə bugün Güvən Nəcdə tərəfindən keçirilmiş 11-ci sinflər üçün sınav 8-dən realizasiya olaraq icra edəcəm. Kanala abunə olmağı və videoları like etməyi unutmayın. Başlayaq ilk sualımızda. Deməli, A-nı bizə verib 1 çıx kökdə 2 və B bərabərdir kök altında A kvadrat plus A plus 1 olduqda B çıx A fərqini tapın. B bərabərdir kök altında A kvadrat üstəgəl A üstəgəl 1. Bu nəyə fikirmək lazımdır? Kök altında A kvadrat bərabərdir. Kökün dərəcəsi cüt olduğu üçün 2-nin 2-ni ixtisar etsə modul A çıxır. Modul A. Bir də baxıram burada. A-nı da bizə verib 1 minus kökdə 2. 1 minus kökdə 2 mənfidir. Deməli, A-mız mənfidir. A-mız mənfidirsə, deməli, modul A-dan çıxacaq mənfi A. Gətirib burada yerinə yazsaq, burada B bərabərdir. Mənfi A, üstəgəl A, üstəgəl 1. Mənfi A ilə A ixtisar olunur və B alınır 1. B olur 1. Bizdən B çıxa fərqini soruşur. B çıxa bərabərdir. 1 çıxılsın. 1 minus kökdə 2. Bu da bərabərdir. 1 çıxılsın. 1 plus kökdə 2. 1-lər islah olunur. Və nəticədə qalır kökdə 2. Yəni cavabımız kökdə 2-dir. A variantı. İkinci sualımız. Logarifm 7 əsasdan 98 çıx logarifm 7 əsasdan 2 ifadəsinin qiymətini hesablayın. Logarifm A əsasdan B çıx logarifm A əsasdan C bərabər logarifm A əsasdan B-nin C-yə nisbəti. Ona görə yazıram. Logarifm 7 əsasdan olacaq 98-in 2-yə nisbəti. Bu da bərabərdir. Logarifm 7 əsasdan 98-i 2-yə böləndə 49. Bu da bərabərdir. Logarifm 7 əsasdan 49 7-nin kvadratıdır. 7-nin kvadratı. Logarifmanın xassəsinə görə 2 gəlir qabağa. Alınır 2. Logarifm 7 əsasdan 7. Logarifm A əsasdan A 1 deməkdir. Yəni 7 əsasdan 7 1 olacaq. 1 də 2-yə vursa nəticə olacaq 2. Cavabımız E variantı. 3-cü sual. Düzgün 12 bucağının bir təpəsindən çıxan diaqonalların sayını tapın. Bir təpədən, ümumiyyətlə, düzgün en bucaqlıdırsa, bir təpədən en çıx 3 sayda diaqonal çıxır. En çıx 3 sayda diaqonal çıxır. 12 bucaqlı olduğu üçün 12 çıx 3 cavab olacaq 9. Yəni, bir təpədən 9 diaqonal çıxacaq. Növbəti, 4-cü sual. Funksiyası artan funksiya olduğuna görə A hansı qiymətlər ala bilər? Ümumiyyətlə, funksiyanın artma aralığını tapmaq üçün F törəmə X. Bəzi ədəbiyyatlarda böyük bərabər 0 yazırlar. Bəzi ədəbiyyatlarda da böyükdür 0 yazırlar. Yəni, indi başlayaq. Bu funksiyanın törəməsini tapıram. F törəmə X bərabərdir. AX kubunun törəməsi edir 3AX kvadrat. 3AX kvadrat. X kubunun törəməsi 2X çıx 2X. 3AX'in törəməsi üstəgəl 3A. A çıx bir sabiti, törəməsi də 0. Yəni, bu böyük bərabər və yaxud da böyükdür 0 olması lazım. Ona görə yazıram. 3AX kvadrat çıx 2X üstəgəl 3A böyük bərabər 0 yazıram. İndi, funksiyanın artan olması üçün bu şərt həmişə dönməlidir. Bu da kvadrat bərabərsizlikdir. Bunun həmişə 0-dan böyük bərabər olması üçün birinci hədin əmsalı, yəni birinci hədin əmsalı 3A-dır. 3A olmalıdır, böyükdür 0, böyükdür 0. Digər tərəfdən də diskriminantı da kiçik bərabər 0 olması lazım. Kiçik bərabər 0. Yenə deyirəm, aldığım cavabı baxacağım. Əgər bu cavabda böyük bərabər işarəsi olmasa, və yaxud da kiçik bərabər işarəsi olmasa, deməli böyük işarəsi götürüblər. Ona axırda qərar verəcəm. Deməli, birincidən alınır A böyükdür 0. Diskriminant kiçik bərabər 0. Diskriminant nə deməkdir? B kvadrat çıx 4AC kiçik bərabər 0.
B'miz nədir? B'miz x'in əmsalı mənfi 2'dir. Mənfi 2'nin kvadratı. Çıx 4ac. 4 vurulsun. A birinci hədin əmsalı 3a'dır. Vurulsun c. C sərbəstdir. Yenə 3a'dır. Böyük bərabər, üzr istəyirəm. Kiçik bərabər 0. Deməli 4 çıxılsın. 36a kvadrat. Kiçik bərabər 0. Hər tərəfi burada 4'ə bölsəm, hətta mənfi 4'ə bölürəm, alınır 9a kvadrat, çıx 1, böyük bərabər 0, işarə dəyişəcək. Bu ifadəni də yazıram bu şəkildə. 3a çıx 1, 3a plus 1, böyük bərabər 0. 3a-mız 0'dan böyükdür. Burada şərt yazmışam ki, 3a 0'dan böyük olsun. 3a 0'dan böyükdürsə, deməli, bura olacaq müsbət. Hasilin müsbət olması üçün 3a çıx 1-də, 3a çıx 1-də böyük bərabər 0 olması lazım. Buradan alınır 3a böyük bərabər 1, buradan alınır ki, a böyük bərabər 3-də 1. A həm 3-də 1-dən böyük bərabər, həm də 0-dan böyük. Deməli, hər ikisini ödəyən budur. Yəni, 3-də 1 müsbət sonsuzluq. İndi burada bizə nə verib? A böyükdür, 3-də 1. Yəni, şərti böyükdür, burada böyükdür götürürlər deyə ona görə 3-də 1 veriblər. Böyükdür, ciddi böyükdür. Yəni, cavabımız B variantı. Növbəti sualımız. ABC üç bıçağında. Bıçaq ABC 55 dərəcə. Bıçaq ACF 65 dərəcə. Və ABYF paralel. Olarsa ACF-in tapın. Deməli, burada nəyə fikir vermək lazımdır? Əsas məsələ. AB YF paralel isə deməli bu B bucağıyla, bu bucağıyla, bu bucaq çarpaz bucaqlardır. Daxili çarpaz bucaqlar. Və bir-birinə bərabərdir. Burada olacaq 55 dərəcə. 55 dərəcə. Burada X istəyirəm. X. Bizdən də X soruşur. X. YCF açıq bucaqdır. Açıq bucaq 180 dərəcədir. Buraya yazıram. X üstə gəl. 55 dərəcə, üstə gəl, 65 dərəcə, bərabərdir 180 dərəcə. X üstə gəl, 55-dən 65-in cəmi 120 dərəcə, bərabərdir 180 dərəcəyə. X bərabərdir 180-dən 120 çıxsaq 60 dərəcə. Yəni cavabımız B variantı. Növbəti sual, limit. X 0'a yaxınlaşanda sinus 1 tamında 5x bölü x'i hesablayın. Limit x 0'a yaxınlaşanda sinus ax bölü bx bərabərdir a'nın b'yə nisbəti. Yəni x'in əmsalları nisbəti. Yəni cavabımız olacaq x'in əmsalı sürətdə 1 tamında 5'dir. Məxrəcdə isə x'in əmsalı 1'dir. 1 tamında 5'in 1'ə nisbəti və nəticə olacaq 1 tamında 5. Yəni cavabımız D variantı. Bunu başqa cür necə yazmaq olar? X-in yerinə 0 yazsam, sürət də 0, məxrəz də 0. Ona görə sürət də 0, məxrəz də 0 olduğu üçün Lapital qaydasını tətbiq eləsəm, limit x 0-a yaxınlaşır. Lapital qaydası nə deməkdir? Sürətin ayrıcə törəməsi, sürətin ayrıcə törəməsi bölsün məxrəzin ayrıcə törəməsi. Bu da bərabərdir. Limit x 0-a yaxınlaşır. Sinus kx'in törəməsi k kosinus kx'dir. Yəni bu olacaq 1 tamında 5 kosinus 1 tamında 5 x. X'in də törəməsi 1. Yəni x'in də 0 yazsam burada alınır 1 tamında 5 kosinus 0 yazanda burada 0 olacaq. Kosinus 0. Kosinus 0'da da 1 deməkdir. 1 tamında 5 vur 1 və nəticə yenə olacaq 1 tamında 5. 7-ci sual. Fx bərabərdir 2 funksiyasının qrafiki aşağıdakılardan hansıdır? Fx bərabərdir c sabit funksiyadır. Qrafiki absoluna paralel olması lazım. C müsbətdirsə, ordinat oxunu müsbət yerə kəsir. C mənfidirsə, ordinat oxunu mənfi yerə kəsəcək. İndi c-miz 2-dir. 2 müsbət olduğu üçün ordinat oxunu müsbət yerə kəsməlidir. Ona görə cavabımız Y variantı. A psixonu paralel yalnız Y variantıdır ümumiyyətlə bir dənə. 8. Kompleks ədədinin xəyali hissəsi ilə
hər iki hissəsinin fərqini tapın. Əvvəlcə məxrəcini çalışdırmalıyam. 4i üstə gəl. 1 çıxıb i üstü 4. Bərabərdir. 4i üstə gəl. Bu ifadəni yazacağım bu şəkildə. 1 çıxıb i'nin kvadratı, onda kvadratı. Bərabərdir. 4i üstə gəl. 1 çıxıb i'nin kvadratı, 1'in kvadratı 1. Çıxıb hasilərin kimisi 2i. Üstə gəl i'nin kvadratı i kvadrat. Onda kvadratı. Bu da bərabərdir. 4i üstə gəl. İ kvadratının mənfi 1 olduğunu nəzərə alsaq, 1 çıx 2i çıx 1. Onda kvadratı bərabərdir. 4i üstə gəl. 1 ilə 1, 1. 1 ilə 1 islah olunur. İslah olunur. Mənfi 2-nin kvadratı. Bu da bərabərdir. 4i üstə gəl 4i kvadrat. Yenə i kvadratı mənfi 1 olduğunu nəzərə alsaq, alınır 4i çıx 4. Bu olur məxrəc. Gətirib yerinə yazsaq. Z bərabərdir. 4 bölünsün. 4i çıx 4. Bu da bərabərdir. 4 bölünsün. Məxrəcdən mənfi 4-ü çıxaram mütərəzi xaricinə. Mənfi 4-ü çıxarsam alınır 1 çıx i. 4-lər burada ixtisar olunacaq. 4-lər. Burada 1. Burada 1. Və mənfini verirəm kəsik xəttin qabağında. Mənfi 1 bölünsün. 1 çıx i. Bunu da cəbir şəklinə yazmalıyıq. A plus B-i şəklinə yazmalıyıq ki, həqiqi hissənin əmsalından xəyali hissənin əmsalını tapaq. Sürətlə məxrəcdə məxrəcin qoşmasına vururuq. A plus B-nin qoşması A çıx B-dir. Yəni xəyali hissənin şərtini dəyişirik. Bu da bərabərdir. Mənfi. Bunun qoşması 1 plus idi. Sürəti də məxrəcdə 1 plus i-yə vursa, sürətdə alınacaq 1 plus i. Məxrəcdə də 1 çıx i, 1 plus i. Bu da bərabərdir. Mənfi. 1 üstə gəl i, a çıx b, a plus b, a kvadrat çıx b kvadrat, yəni 1 çıx i kvadrat. I kvadratın mənfi 1 olduğunu nəzərə alsaq və nəticədə alınacaq mənfi 1 plus i, məhrəzdə i kvadratı ilə mənfi 1 yazsam, 1 çıx mənfi 1. Bu da bərabərdir, mənfini qabada yazacaq yəndə 1 plus i, bölünsün məhrəzdə alınır 2. Bu da bərabərdir. Mənfi 2-də 1, çıx 2-də 1, i. Xəyali hissə A. Üzr istəyirəm, xəyali hissə yox, həqiqi hissə A. Mənfi 2-də 1-dir. Xəyali hissə nəmsalda B. Mənfi 2-də 1-dir. Bizdən bunların fərqini soruşur. Bunların fərqi A çıx B. Bərabər olacaq 0. Yəni cavabımız C variantı. 9. 222 pi bölünsün 5. Bıçağı aşağıdan hansına bərabərdir? Yəni, bu bıçaq 360 dərəcədən böyükdür. Bu tipdə sualları necə həlləmək olar? 22 pini elə yazmalıyam ki, elə 2 ifadənin cəmini yazmalıyam ki, yəni 5-ə böləndə 2 pinin misli alınsın. Deməli, bunu yazıram 20 pi, üstə gəl 2 pi. Ona yerinə yazsam burada 20 pi, üstə gəl 2 pi. Bölünsün 5. Bu da bərabərdir. Sürətdəki hər birini məxrəcə bölürəm. 20 pini 5-ə böləndə 4 pi, üstə gəl 2 pi böl 5. 4 pi artı dövrdür. Elə bil ki, 2 dəfə 360 dərəcə dönüb, təzədən gəl düşəcək bunun üzərində. Yəni, bununla bu eyni şeydir. Yəni, bu ikisi eyni şeydir. 2 pi böl 5 ilə 22 pi böl 5 eyni şeydir. Yəni, cavabımız olacaq D variantı. Növbəti. Sahəsi 64 pi kvadrat santimetr olan dairəni hüdudlandıran çevrənin uzunluğunu tapın. Dairənin sahəsi S bərabərdir pi r kvadrat. Çevrənin uzunluğu C bərabərdir 2 pi r. Dairənin sahəsi 64 pi-dir. Yerinə yazsaq 64 pi bərabərdir pi r kvadrat. Pi-lər burada ixtisar alınır. İxtisar olunur. 64 bərabərdir r kvadratına. R bərabərdir alınır 8. Çevrənin uzunluğunu soruşur. C bərabərdir 2 pi, vur R. R də 8-dir. C bərabərdir 16 pi. Yəni, cavab Y variantı. 11-ci sual. Sinus, arx sinus 3-də 1, çıx arx sinus 4-də 1 ifadəsinin qiyməti tapa bilir. Arx sinus 3-də 1-ə, birinə alfa deyirəm.
Burada alınır ki sinüs alfa 3'te 1'dir. Arc cosinus, özür dilerim, arc sinüs doğrusu da. Arc sinüs 4'te 1'e 1'e beta deyirəm. Burada çıxır ki sinüs beta 4'te 1'dir. İndi alfa beta yerine yazıram. Alınır sinüs alfa çıx beta. Sinüs alfa çıx beta bərabərdir sinüs alfa cosinus beta. Çıxılsın sinüs beta cosinus alfa. Mənə lazımdır cosinus alfa'nın cosinus beta. Sinüs alfa'nın sinüs beta verilir burada. Burada mən 2 tane 3 bıçağı çıxacağım. Bir alfaya görə, bir de beta'ya görə. Düz bıçağı 3 bıçağı çəkirəm ikisi. Deməli, bura məsələsini deyirəm alfa. Sinüs alfa nə deməkdir? Birin 3-ə nisbətdir. Deməli, bura 1-dir, burada 3-dür. Pifagorla bura çıxacaq köşkdə 8, yəni 2 köşkdə 2 pifagorla. Sinüs beta 1-in 4-ə nisbətdir. Burada beta deyirəm. Sinüs beta 1-in 4-ə nisbətdirsə, bura 1-dir, bura 4. Pifagorla digər katı çıxacaq köşkdə 15. Köşkdə 15. İndi yerinə yazıram. Sinüs alfa çıx beta bərabərdir. Sinüs alfamız bəllidir, 3-də 1. 3-də 1. Vurulsun, cosinus beta. Cosinus beta. Cosinus beta nə deməkdir? Beta bitişik katetin hipotenuza nisbəti. Yəni kökdə 15 böl 4. Çıxılsın, sinüs beta. Sinüs beta 1-in 4-ə nisbəti. Onsuz verilmişdi bu. 4-də 1. Cosinus alfa. Cosinus alfa. Yəni bucağın cosinusu bucağa bitişik katetin hipotenuza nisbəti. Yəni 2 kökdə 2 böl hipotenuz o da 3. Bu da bərabərdir. Birincisi kökdə 15 böl 12 eləyir. Çıx. İkincisi 2 kökdə 2 böl 12. Bu da bərabərdir. 12-də mərkəzlər eyni olduğu üçün mərkəz yerində qalır. Sürətləri çıxırıq. Kökdə 15 çıx 2 kökdə 2. Yəni cavabımız B variantı. Növbəti 12 həndəsiz silsiləsində 24,3-ə bərabər olan həddin nömrəsini tapın. İndi həndəsiz silsilədə B1-imiz 0,1, B2-imiz 0,3, BN-imiz 24,3. Bizdən soruşur N nəyə bərabərdir? B1 və B2-dən Q-nü tapıram. Q bərabərdir B2-nin B1-ə nisbəti. Bu da bərabərdir. B2-imiz 0,3, B1-imiz 0,1. Buradan alınır ki, Q bərabərdir 3. BN bərabərdir. B1, burusun Q üstü, N çıx 1. BN-imiz neçədir? 24,3. 24,3 bərabərdir. B1-imiz 0,1. Q-müz 3, 3-dür, N çıx 1. Hər tərəfi 10-a vursam, 243 bərabərdir. 3-dür, N çıx 1. 243, 3-dür 5 deməkdir. 3-dür 5. Bərabərdir 3-dür n çıx 1. Əsaslar eyni olduğu üçün, bu iki ifadənin bərabər olması üçün sürətləri deyirəm, qüvvətləri eyni olması lazım. Yəni 5 bərabərdir n çıx 1-ə. N də bərabərdir 6. Deməli, 6-cı həddi cavabı 24,3-ə bərabərdir. 12-ci sual, üzr istəyirəm, 13-cü sual. Sualımız belədir. Şəkildə y bərabərdir fx funksiyasının qrafiki verilmişdir. F a çıx 1 bərabərdir 0 olarsa, a-nın ala biləcəyi qiymətlərin cəmi tapın. Baxın, burada funksiya 0-dır. Funksiyanın 0 olduğu yer, a psixunun kəsişdiyi yerlər deməkdir. Yəni, funksiya 1 burada 0-dır. Burada 0-dır funksiya. Bir də burada 0-dır. Deməli, bura nə deməkdir? F mənfi 2. F mənfi 2 də 0-dır. Sonra bura F 0 deməkdir. F 0-da 0-dır funksiya. Bir də F 5-də 0-dır funksiya. F 5 bərabərdir 0. Bizə deyir ki, A çıx 1 bərabərdir 0. Deməli, A çıx 1. A çıx 1. Birinci ola bilər mənfi 2.
A-1. İkinci ola bilər 0. A-1. Üçüncü ola bilər 5. Deməli, birinciden alınır A bərabərdir mənfi 1. Burada alınır A bərabərdir 1. Burada alınır ki A bərabərdir 6. A'nın ala biləcəyi qiymətlərin cəmi. Bunları da toplasam və nəticə mənfi 1 ilə müsbət 1 islah olunacaq. Nəticədə 6 qalacaq. Yəni cavabımız D variantı. Növbəti sual. Fx bərabərdir 5x vur lnx olduqda f törəmə 1-i tapın. U vurulsun v-nin törəməsi bərabərdir onun törəməsi vur v. Üstə gəlir v-nin törəməsi vur u. Bir də a üstü x-in törəməsi bərabərdir a üstü x vur ln a. Bir də ln x-in törəməsini yazıram. Ln x-in də törəməsi bərabərdir 1 böl x-ə. İndi biz də 5 üstü 2x vur ln x-in törəməsini tapmalıyam əvvəlcə. 5 üstü 2x vur ln x-in törəməsi bərabərdir 5 üstü 2x-in törəməsi vurulsun ln x üstə gəlir. Ln x-in törəməsi vurulsun 5 üstü 2x. Bu da bərabərdir. İndi burada 5 üstü 2x-in törəməsi 5 üstü 2x vurulsun ln 5. Bu xassəyə görə ln 5. Bir də vurulsun. Burada qüvvət x-dir. X-in törəməsi 1-dir. Burada qüvvət 2x-dir. 2x-in törəməsi 2. Bir də vurulsun nə idi? Burada ln x. Ln x. Üstə gəl. Ln x-in törəməsi 1 bölü x. Yəni, olacaq 5 üstü 2x böl x. Bizdən də f törəmə 1. Yəni, törəmədə x-inə 1 yazmalıyıq. Burada x-inə 1 yazsam, törəmədə alınır 5 üstü 2 ln 5 vur 2 vur ln 1. Ln 1. Üstə gəl. 5 üstü 2 bölünsün 1. Yəni törəmədə x-in yerinə 1 yazmışam. Ln 1 0 olduğunu nəzərə alsaq, ln 1-in 0 olduğunu nəzərə alsaq, bu ifadə 0-a gələcək. Yəni bu ifadə olacaq 0. Və nəticədə qalar 25-in 1-ə nisbəti. Bu da olacaq 25. Yəni cavabımız A variantı. Növbəti sual, 15-ci sual. Şəkli biraz böyüdüm. Deməli, ABC üçbucağında DY AC paralel. Paralel verdiyi üçün həmən mən bucaqları işarə edirəm. Bu bucaqla bu bucaq eynidir. Bu bucaqla da bu bucaq eynidir. Deməli, balaca üçbucaqdan böyük üçbucaq oxşar çıxdı. Sonra deyir ki, 4BY 5YC bərabərdir. 4BY bərabərdir 5YC. 5YC. DYA DYA ACB A plus B 42 olarsa A'nı tapın. 4BY 5YC bərabərdirsə deməli buradan çıxır ki BY'nin YC'yə nisbəti bərabərdir. BY'nin YC'yə nisbəti. BY 4-ə vurulub. 4 buradadır. YC də 5-ə, 5 də buradadır. Deməli BY'miz 5K'dır. BY'miz 5K'dır. YC'miz də 4K'dır. Burada olacaq 4K. İndi balaca üçbucaqdan D bucağın qarşısı 5K. 5K. Bölünsün. Eyni bucaq böyükdə A bucaqdır. Qarşısı 9K. 9K'ya nisbəti. Bərabərdir. Balaca üçbucaqdan B bucağı. Qarşısı A'dır. Eyni bucaq böyükdə də B bucağıdır. Qarşısı B'dir. Bölünsün B'yə. Deməli, burada da çıxır ki, K'lar gedir. A'nın da B'yə nisbəti nədir? 9'da 5. A'nın da B'yə nisbəti 9'da 5'dir. Deməli, A'mız 5M'dir. B'miz də 9M. A'nın B'nin cəmi 42'dir. Yerinə yazsaq, 5M, üstə gəlir 9M, bərabərdir 42'yə. Buna nə alınır? 14M bərabərdir 42'yə. Hər tərəfi 14'ə bölsəm, M alınır 3. M 3'dür. İndi bizdən A'nı soruşur. A'da 5M'dir axı. A bərabərdir 5 vur 3. Cavab olacaq 15. Yəni, cavab Y variantı. Növbəti sual.
Logaritmik tənli verilib, tənliyi həll edin soruşur. Burada mən neyəcəm? Əsas məsələ. Logarifm 3 əsasdan x plus 2 bərabər daha sağda yazıram. Bərabərdir. Bunu keçirirəm sağa. Logarifm 3 əsasdan 2 üstəgəl logarifm 3 əsasdan x. Logarifm 3 əsasdan x plus 2 bərabərdir. Əsaslar eynidir. Toplayan zaman əsası yerində saxlayırıq. Logarifmli altı ifadələrin hasını tapırıq. Yəni 2x. 2x. Əsaslar eyni olduğu üçün, bu iki ifadənin bərabər olması üçün logarifmli altı ifadələr eyni olması lazım. Yəni x plus 2 bərabərdir 2x-ə. X-i sağa keçirsəm nə alınır? 2 bərabərdir 2x çıxı x. 2 bərabərdir 2x-dən də x çıxanda x. Deməli, x-imiz 2 olacaq. Cavabımız B variantı. 17-ci sual. Bunu biraz böyüdüm. Deməli, ABC-nin işarələrin təyin edilini soruşur. Burada nəyə fikir etmək lazımdır? Birinci, ikinci ifadəyə baxıram. Dərəcənin birin dərəcəsi cütdür deyə. A kvadratı B-ni verib, müsbət. Mən A-nı bilmirəm, amma A kvadratının nəticəsini bilirəm. A mənfi də olsa, müsbət də olsa, A kvadratı burada müsbət olacaq. A-sının müsbət olması üçün, baxın, B-nin qüvvəti 1-dir. B-nin özü mütləq müsbət olması lazım. Deməli, B müsbətdir. B müsbət. B-C hasilə mənfidir. B müsbətdirsə, deməli, C mənfi olması lazım. C-nin özü. C mənfi. İndi keçirəm, A üstü 5, C-yə baxıram. A üstü 5, C-ni də verib mənfi. C-nin özü mənfidir. Deməli, C bura mənfidir. Qüvvət də 1-i nəticə ilə mənfi olacaq. Deməli, hasilə mənfi olması üçün biri mənfidir, digəri müsbət olması lazım. A üstü 5, A üstü 5, müsbət. A üstü 5-in müsbət olması üçün A-nın özü müsbət. Deməli, A müsbət, B müsbət, C mənfi. Müsbət, müsbət, mənfi. Yəni, cavab B variantı. Növbəti sualımız. DC, ABC, üçbucaq müstəvisinə perpendikulyardır. AB, BC-yə perpendikulyar. AB, BC-yə bərabər. BY, 2AY-yə bərabərdir. Yəni, mən bura K desəm, bura olacaq 2K. AC, 6 köşdə 2, hipotenuz 6 köşdə 2. DC, köşdə 29. Köşdə 29. D-yəni tapın. D-yə də x deyirəm. İndi isə baxırıq nəyə? ABC düz bucaqlı üçbucaqdır. Katetlər bərabərdir. AB ilə BC bərabərdir. Bərabəryanın düz bucaqlı üçbucaqda hipotenuz, yəni AC katetin köşdə 2 misinə bərabərdir. Yəni AB vur köşdə 2. AC-ni bizə verib 6 köşdə 2. 6 köşdə 2 bərabərdir. AB vur köşdə 2. Köşdə 2-lər burada ixtisar olunur. AB bərabərdir 6. AB 6-dır. 6 da 3K-ya bərabərdir. 3K bərabərdir 6-ya. K bərabərdir nəyə? Buradan K alınır. 2. K 2. K-nı tapdıq 2. İndi bizdən D-yəni soruşduğu üçün Y nöqtəsindən C nöqtəsini birləşdirəcəm. Burada olacaq 90 dərəcə. İndi K 2-dir. AB 6-dır. BC də 6. K 2 olduğu üçün bura 4. Mən YBC düz bucaqlı üçbucaqdır. YC-ni tapa bilərəm. YC-yə də bir dənə Y deyirəm. Onda Y kvadrat bərabərdir 4-ün kvadratı, üstəlik 6-nın kvadratı. YBC düz bucaqlı üçbucaqdan yazıram. Y kvadrat bərabərdir 16 üstəgəl 36. Y kvadrat bərabərdir 52-yə. İndi isə YDC düzbucaqlı üçbucaqdan yazıram. X kvadrat bərabərdir Y kvadrat üstəgəl köşdə 29-un kvadratı. X kvadrat bərabərdir. Y kvadrat 52-dir. Köşdə 29-un kvadratı da 29 deməkdir. Buradan alınır. X kvadrat bərabərdir 52-nə 29-un cəmi 81, x bərabərdir 9. Deməli, D-yəmiz 9-a bərabərdir.
19. E-nin neçə natural qiymətində 9 böl n kvadratı kəsri düzgün, 36 böl n kvadratı kəsri isə düzgün olmayan kəsirdir. Deməli, bu düzgün kəsirsə, deməli, n kvadratı 9-dan böyükdür. Bu düzgün olmayan kəsirsə, deməli, n kvadratı 36-dan kiçik bərabərdir. Deməli, n-in bu ikisini ödəyən qiymətləri n 4-dən başlayacaq. N 4-dür, 5-dir, bir də 6-dır. 7 ola bilməz, 7 artıq bu şərti ödəmir. 4, 5, 6. Deməli, n-in 3 natural qiymətində, yəni cavabımız C variantıdır. 20-ci. Düzgün 6 bucalı prizmanın oturacağının tərəfi 2 cm, yan tili 8 cm olarsa həcmi tapın. Prizmanın həcmi V bərabərdir S oturacaq vur H. Düzgün 6 bucalı prizma dediyi üçün yəni yan tili ilə hündürlük olacaq burada. Oturacağı düzgün 6 bucalı. Düzgün 6 bucalının sahəsi 3A kvadratı. Köşkdə 3 böl 2 deməkdir. Burasın H. Burasının 8-ə, birbaşa 8-i yazıram yerinə. 8-dən 2 ixtisar olunur. Burada 1, burada 4. 4 dəfə 3, 12, a kvadrat köşkdə 3. A-nı da verib 2. Yerinə yazsam, 12 vur 2-nin kvadratı köşkdə 3. 2-nin kvadratı 4 eləyir. 4 dəfə 12, 48. 48 köşkdə 3. Kub santimetr. Yəni cavabımız A variantı. 21. İfadəni sadələşdirin. Sürətdə ortaq vuruq AB-dir. AB-ni çıxaram mütərizə xaricinə. Qalır B kvadratı, çıx 9A kvadratı. Məhrəzdə yenə AB-dir. AB-ni çıxaram mütərizə xaricinə. B üstə yer 3A qalır. 3A. Burada AB-lər ixtisar olunur, gedir. Sürətdəki ifadəni yazıram bu şəkildə. B kvadrat, çıxılsın. 9A kvadrat 3A-nın kvadratıdır. Məhrəzdə B plus 3A-dır. Sürətdə alındığı iki ifadənin kvadratları fərqi. Bərabərdir. Bir dəfə onların fərqi. B çıx 3A. Bir dəfə də onların cəmi. B üstə gəl 3A. Bölünsün B üstə gəl 3A. B üstə gəl 3A-lar ixtisar olunur burada. Bunlar ixtisar olunur. Gedir. Və nəticə olur B çıx 3A. Yəni cavabımız A variantı. 22-ci sual. Şəkildəki düz bucaqlı paralepiddə AK K, AK ilə K1 bərabərdir. D1L, D1L buranı verib 4. CC1 burada 4-dür. Burada 4-dürsə, burada 4-dür. Burada 4-dürsə, bura 2, bura 2 olacaq. Niyə bərabər verib burada şərtə görə? BC-ni də verib 3. BC, bura 3. Bura 3-dürsə, onda hamısı 3 olacaq bu şəkildə. Burada 3 olacaq. İndi bizdən də soruşur, KL-i soruşur. Burada mən nə edəcəm? A1 ilə KL-i birləşdirəcəm. Bura 90-dır. Bura 90 olduğu üçün A1L olacaq Pifaqorla 3, 4, 5. Yəni A1L olacaq A1L 3, 4, 5. Yəni bura olacaq 5. Digər tərəfdə də burada 90-dır. Bura 90 olduğu üçün onda yazıram. A, A, 1, L, düz bucaqlı üç bucaqdır. Hipotenuzun kvadratı, KL-in kvadratı bərabərdir. K, A, 1-in kvadratı, üstə gəl, A, 1, L-in kvadratı. K, L-in kvadratı bərabərdir. K, A, 1, K, A, 1-imiz 2-dir. 2-nin kvadratı, A, 1, L-imiz 5-dir. Baxmışıq, 5-in kvadratı. K, L-in kvadratı bərabərdir. 4 üstə gəlir 25, bu da gəlir 29, deməli KL-imiz kök altında 29-da bərabərdir. Yəni, niyə variantı? 23, limitin qiymətini hesablayın. Burada birbaşa x-in 2 yazırıq, problem yoxdur. X-in 2 yazsaq, 5 vur 2, çıx 4, bölünsün 2 plus 2. 5 dəfə 2, 10, 10-dan 4 çıxanda 6, 2 plus 2, 4. 6-nın 4-ə nisbətin, bu da 1 tam 10-da 5-ə bərabərdir. Növbəti sual, şəkildə ABCD romdur, BH 5 cm, CH 12 cm olarsa,
ABC'de rombun perimetri neçə santimetrdir? CBH düz bucaqlı üçbucaqlı 5, 12 Pifaqor ədədləri. Burada 13 çıxır. Rombun tərəfi oldu 13. Perimetri də bərabərdir 4A. 4 dəfə 13, 52. Yəni cavabımız 52 bərabərdir. Növbəti, funksiyasının ən kiçik qiymətini tapın. Ən rahat yolu nədir? Törəməsini tapırıq. F törəmə x bərabərdir 0. Paraboladır. Bunu n ilə birbaşa tapa bilərsiniz. N ilə birbaşa tapa bilərsiniz. Deməli, törəməsini alır 2x. Çıx 1 bərabərdir 0. X bərabərdir 2 də 1. 2 də 1-i yerinə yazırıq. Ən kiçik qiymət tapılır. Onda x-in yerinə 2 də 1 yazsam, 4 də 1 olacaq. Çıx 2 də 1. Üstə gəl. 1 tam 175, yəni 1 tam 4 də 3 deməkdir. 4 də 3. Bərabər 4 də 1. Çıx. 2 də 1 yazıram. 2 də 1-i 4 də 2 şəklində. 1 tam 4 də 3 də 4 də 7 deməkdir. Bu da bərabərdir. 4 də 1 çıx 2 plus 7 elir 6. 6-nın 4-ə nisbəti 1 tam 10-da 5. Yəni cavabımız 1 tam 10-da 5-ə bərabərdir. 26-cı sual. Deməli, A və B-ni verilib. 3 AB vektorun koordinatları cəmi soruşur. Birinci AB vektorun koordinatlarını tapıram. Ox B-nin üzərindədirsə, deməli son nöqtə B-dir. Onda B-nin koordinatlarından çıxıram A-nın koordinatları. 6-dan 2 çıxdım. 4. 2-dən 5 çıxdım. Mənfi 3. 3 AB vektor olduğu üçün bir də 3-ə vuracağım. 3-ə vuranda 12. Mənfi 9. Bunların cəmini soruşur. 12 üstə gəlir. Mənfi 9. Cavab olacaq 3. Növbəti sual. 27-ci sual. Uyğunluğu müəyyən edin. Deməli, məxrəcin 0-ı 3-dür, sürətin 0-ı da mənfi 1-dir. Deməli, mən burada 3 dənə ədəd oxu çəkəcəm hər biri üçün. Qarışmasın deyə. Deməli, birincidə kiçik bərabər. Yəni, bərabərli şərait varsa, deməli, sürətin 0-ı mənfi 1 daxil olacaq. Mənfi 1 daxildir. Məxrəcin 0-ı isə 3 daxil olmayacaq. 3 daxil deyil. İkincisində böyük bərabər 0-dır. Yenə bərabərlik var deyə mənfi 1 daxildir. Mənfi 1 daxildir. Amma 3 daxil deyil. Növbəti ciddi 0-dan kiçikdir. Deməli, hər ikisi daxil olmayacaq. Mənfi 1 və 3. Hər ikisi boşluq olacaq. Sadəcə birini doldursaq bəs eləyir burada. Deməli, 3-dən sağda 4 versəm, sürət müsbət, məxrəz də müsbət. 3-ün dərəcəsi, 0-ın dərəcəsi cüt olduğu üçün sağa sola eyni olur. Yəni, burada müsbət olacaq. Bura mənfi çıxacaq. Burada mənfi. Eyni şey bunlara da doğrudur. Bu şeydə birbaşa yazıram. İndi, birincidən soruşur, kiçik bərabər 0. Kiçik bərabər 0. Yəni, mənfi olduğu yer. Mənfi olduğu yer burada bəllidir. Mənfi sonsuzluqdan mənfi 1-ə. Mənfi sonsuzda mənfi 1-ə, mənfi 1-ə daxildir. 1-ə y variantı. İkincisində böyük bərabər 0, yəni müsbət olduğu yer. 0-dan böyük bərabər, müsbət də 0 olduğu yer. Deməli, mənfi 1-dən 3-ə, 1-də 3-dən müsbət sonsuzluğa, d variantı. 2-yə d variantı. A kiçikdir 0, yəni 0-dan kiçik, baxın, sadəcə bu hissədir. Sadəcə bu hissə, mənfi sonsuzda mənfi 1. Mənfi 1-də daxil deyil. Ona görə də o da A variantı. Situasiya sualarını izah eləməyəcəm. Çünki 10-cu sinif. 10-cu siniflər üçün də eyni situasiya sualları salınıb. 10-cu siniflərin imtahanını izah eləmişəm. Orada izahları vermişəm. Təzədən vaxt getməsin deyə. Daha izah eləmirəm. İstəyən olsa, yəni elə kanalda 10-cu sinifin imtahanından situasiya sualarının həllinə baxa bilər. Suallarımız bu qədər. Kanala abunə olmağı və videoları like etməyi unutmayın.